Salam dəyərli Hüsn TV izləyiciləri, hər birinizi salamlayıram. Sintelləmə siyasət bloqer Orxan Ağayevdir. Bu günlər isə Nailə Məmmədova haqqında danışacağam. Kimdir bu Nailə Məmmədova? 187 saylı orta məktəbin direktorudur, faiz verənin biridir və haram zadədir. Haram tıxandır, şagirdlərdən rüşvət alandır. Və bu Nailə Məmmədova öz 60 yaşını qeyd edib bu pandemiya dövründə, hansı ki İnsanlarımız çölə SMS vasitəsilə çıxırlar. Nailə Məmmədova isə təmtəraqlı özünə ad günü keçirtir və e, müəllimləri və qohumlarını yığıb başına çalıb oynayırlar. Pandemiya dövründə yaq rejimi 3-4 nəfəri bir araya yığa bilmirsiniz. Deyirsiniz ki, olmaz, pandemiyadır. Cərməliyirsiniz. Görəsən Nailə Məmmədova niyə cərməlməyib? Hə? Nəyə görə də mələmiyib. İndi mən sizə izah eləyəcəyəm. Nailənin oğlu prezidentin xüsusi dövlət mühafizə xidmətində çalışır. Nailənin yevnəsi prezidentin prezident administrasiyasında işləyir. Qardaşı isə İctimai İctimai Nəzarət Kolleksiyasının sədridir. Baxın, biz deyəndə ki, bu Yapri rejimi xain deyir. Bəziləriniz deyirsiniz ki, nə oldu? Ya, hər şeyi gətirib çıxardırsınız hakimiyyətə. Bürlərli ailə Məmmədova özünə ad günü keçirdir. 2783 şəhid verdiyimiz anda, zamanda hansı ki, hələ o ailələr ki, yasın içindədir, o analar ki, yas saxlayır. Xalqımız yas tutur şəhidlərimizə, amma beləcə direktorlar çalıb oynayırlar, özlərinə banketlər düzəldirlər. Bunların heç şəhidlər vecinə də deyil. Qazilərimiz var, bunların heç vecinə də deyil. Nailə Məmmədova indi gedib bir baş leytnant tapıb, ya da leytnantdır, əlindən öpür. Deyir ki, mən şəhidlərimə, əskərimə qurban olaram. Nailə Məmmədova bunu 60 yaşını qeyd etmək üçün gedib Zəngiləndə, Füzulidə Yəni orada da öz ad gününü keçirdə bilərdin əskərlərimizlə. Onları əskər sovqatında apara bilərdin. Hansı ki sənin də evində mişok-mişok pulların var. Mən sənin pulunu saymıram. Sadəcə aldığım məlumat dəqiq məlumatdır. Və Azərbaycan xalqına bu günləri Mələk Cildinə ki, giy qiyimmisən, çıxmısan ki, mənim heç bir günahım yoxdur. Mən öz ad günümü Qubadlının alınma günü ilə bir eləmişəm. Ona təsadüf eliyirdi. Mənim anam dedi, "Yəni olmaz, ayıbdır. Kim deyirdisən? Biz şəhid vermişik. O şəhidlərin ruhuna sayğı durmaq hər bir Azərbaycanlının borcudur. Niyə görə bügünlər çalçağır məclisi qurmalısan? Kim sənə bu ixtiyarı verib? Təbii ya rejimi Nə görə yap rejimi səni cəzalandırmır? Təhsil Nazirliyi hara baxır? Hə? Bax, suallar burdan doğur. Nəyə görə sən hələ də öz vəzifəndə qalmısan? Bax, Azərbaycanlılar, bizim belimizi qıran elə bu rejimidir. Bu rejim ya bizi məhv eləyəcək, ya da Azərbaycan xalqı bu rejimi məhv eləyəcək. Çünki bunun iki başı var. Bunlar bizi əzir tapdalayır, qır urumuzla oynayır. Xalq da hər şeyə heç nə olmamış kimi susur. Amma bu bir gün partlayacaq və bu partladığı an həmin bu insanlar, yapın küçükləri dizlərini atacaqlar xalqın qarşısında yerə ki, siz Allah bizi bağışlayın. Yox, amma da bu xalq heç kimin bağışlamayacaq. Nailə Məmmədova, sənin kimləri Azərbaycanda o qədərdir. Haram tıxanlar Qaramzadələr bu günləri xalqın kasıb balalarından sən rüşvət almırsanmı? Sən faizə pul buraxmırsanmı? Allah bəlanı versin. Allah belini qırısın. Görüm o yediğin yeməklər sənin piltəpiltə burdandan gəlsin. Şagirdlərdən, müəllimlərdən yığdığın pullar dava dərmana getsin. Bax sizə beləcə ancaq qarqış eləmək lazımdır. Sizə artıq söyməyin yox sizə anda qarqış tökəsən ki, belə də bəkim har ouzasa deyə o qarqış. Bax, onda deyirsən ki, ay Allah, bu nə qələt idi? Mən elədim. Amma sizin kilimlər Allahıma and olsun, deyirəm ki, elə şeylərdən də qorxmursunuz. Çünki sizin üçün hər şeydən qabaqda pul gedir. Amma o dünyaya pul aparabilməyəcəksiniz. Pul aparmaq əgər bazarsaydı Heydər Əliyev torpaqorum milyardları var idi, aparı idi. Apara bilmədi ki, siz də apara bilməyəcəksiniz. Əziz izləyicilər, bu videonu çəkdim ki, həmin bu məluməni tanıyasınız. Bu məlumə indi Məlecildinə girib ki, mən əskərlərin əlindən öpürəm. Ağr olsun beləncə insanlara. Ağr olsun. P Biz nə qədər şəhid vermişik və o şəhidlərə sayğı duymurlar, özlərində dəbdəbəli ad günləri keçirdilər. Har olsun, siz Azərbaycanlı ola bilməsiniz. Siz gedin, DNA-nı görün, hansı millətin nümayəndələri mənsiniz. Paylaşın bu videonu. Paylaşın və Hüsnan TV kanalına abunə olun. Allah Azərbaycan əskərlərini qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə isə Allahdan şəfa xalər diləyirəm. Sağ olun, salamat qalın.